Noyabrın 3-də Tərtər rayonuna mediatur təşkil edilib. Mediaturun məqsədi Tərtər rayonunda 9 noyabr Azərbaycan Respublikasının dövlət bayrağı günü münasibəti ilə bayraq yürüyüşünün keçirilməsi, Tərtər rayonu Şıxar kənd 1 nömrəli modul tipli tam orta məktəbin açılışı və məktəbin həyətində zəfər gününə həsr edilmiş aksiya çərçivəsində ağac əkilməsi, həmçinin Tərtər rayonu üzrə 44 günlük vətən müharibəsində döyüşən təhsil işçiləri ilə görüşün keçirilməsidir. Mediatur Burada Təhsil Naziri Müşaviri Elnur Əliyev, Təhsil Nazirliyinin Ümumi Təhsil Təşkil və İdarə Olunması Şöbəsinin müdür əvəzi Orxan Abbasov, media qurumlarının rəhbərləri və kütləvi informasiya vasitələrinin nümayəndələri iştirak ediblər. Mediatur iştirakçıları əvvəlcə Tərtər şəhərinin girişindən Bayraq meydanına doğru yürüş ediblər. Daha sonra Tərtər rayonu Şıxar kənd modul tipli məktəbin açılışı olub. Açılışda iştirak edən mediatur iştirakçılarına məlumat edib ki, məktəb modul tipli olmaqla 12 otaqdan ibarətdir. 80 şagird yerlikdir və 22 müəllim çalışır. Sözü gedən məktəbin həyətində Təhsil Nazirliyinin təşkilatçılığı, Ekologiya və Təbii Sərvətlər Nazirliyinin, Aydiya İctimai Birliyi və Regional İnkişaf İctimai Birliyinin dəstəyi ilə həyata keçirilən Zəfər gününə həsr olunmuş Zəfərdən Yaşıl Düşüncəyə adlı ağac əkmə aksiyası çərçivəsində ağaclar əkilib. Daha sonra Tərtər rayonu üzrə Vətən müharibəsində iştirak etmiş təhsil işçilərlə görüş keçirilib. Görüşdə onlara diqqət və qayğı ifadə olunub. Ayşə Məmmədli, Novruz Vəliyev, Dünya TV.